Məhəmmədin 8 yaşı var. O əzələ sinir xəstəliyindən əziyyət çəkir. Elə bu səbəbdən də ayaqları tutulub. Ayağa durub yeriyə bilər. Bunun üçün sizin dəstəyinizə, köməyinizə ehtiyacı var. Ürəkləri riqqətə gətirən və insanı gözyaşlarına boğan bir ailə dramı. Ailənin iki övladından biri olan 8 yaşlı Babayev Məhəmməd yatağa məhkumdur. 5 yaşından sonra başladı. Yəni tez-tez yıxılmağa başladı. Apardı xəstəxanaya, nevroloji xəstəxanada dedilər ki, əzələ sinir xəstəliyi. Onda bu xəstəliyin olduğundan valideynləri 5 yaşında ikiyə xəbər tutublar. Lakin onun atasının xərçə xəstəliyinə düşər olması balaca Məhəmmədin müalicəsini yarımçıq qoyub. O sağala bilər. Bunun üçün həkimlər onu Moskvada müalicə etdirməyə mümkün olduğunu bildiriblər. Gün keçdikcə balaca Məhəmməd valideyninin gözləri qarşısında əriyir. İmkanlı şəxslərdən xahiş edirəm mənim evladıma kömək eləsinlər. Gəlin müqəddəs adı daşıyan Məhəmmədə kömək etməyə tələsək. Onun körpə və kövrə ürəyinə bir qədər həssaslıqla yanaşaq və elə indi ekranlarda gördüyünüz bu nömrəyə 051-642-5696-ya zəng edib Məhəmmədə dəstək olaq. Xatırladaq ki, Məhəmməd 8 ay əvvəl atasını da itirib. Bir körpə könlünü şad etmək, bir sınıq ürəkli uşağın başına əl çəkib ona yardıma tələsmək, inanın ki, ən müqəddəs ziyarətgahları ziyarət etmək qədər savabdır. Kömək edin, dəyərli tamaşaçılarımız. Balaca, lakin ürəkləri riqqətə gətirən bu körpənin çağrışına səs verin. Pərvin İsmailova, İlgün Hümbətov, Space.